20 yanvar qanları törədilib. 20 yanvar Azərbaycanda milli azadlıq hərəkəti. Ondan sonra məsələn tutaq ki, bu günləri yaxın təzəlikdə təsadüfən sosial şəbəkələrdə baxıram. Biri çıxış edir, deyir ki, Əbülfəz bəyin kitabından da sitat gətirir ki, Əbülfəz bəy dedi ki, mən 28-də dedim, yox, əleyhinə oldum. Yəni Sərhəd hadisəsinin 29-unda dedim, 30-unda dedim, yox, 31-də Arifə dedim ki, başlayın. Təsəvvür, bu qədər saxtakar, bu qədər riyakar, bu qədər mənəviyyatsız olmaq olmaz. Ümumiyyətlə, bir dəqiqə, üzr istəyirəm, yəni sərhəd dirəklərinin sökülməsi hansı tarixdə olub? 31 dekabr tarixində olub. 31 dekabr tarixində olub. Xalq cəbhəsi bunun əleyhinə qərar verib. O zamana qədər Xalq cəbhəsinin radikal qanadı, Etibar Məmmədov, Rəhim Qaziyev, Əbülfəz bəy bizim fikrimiz o mərhələyə qədər üst-üstə düşüb. Yeganə fakt olubdur ki, Sərhəd hadisəsində mən qalmışam tək. Yəni, Etibar Məmmədov da bunun əleyhinə çıxış eləyib ki, sərhəddə dağıtmaq olmaz. Xalq cəbhəsi rəsmi qərar veribdir. Rəsmi Əbülfəz bəyin rəhbərliyi elədiyi təşkilatın adından sərhəddin dağıdılmasının əleyhinə rəsmi qərar verilib. Əbülfəz bəy 30-unda azadlıq meydanında çıxış eləyib. Və 30-unda bir anlıq təsəvvür edin, bu adam 30-una qədər İctimaiyyət arasında, milyonların içində təşkilatın adından bu sərhəddin dağıdılmasının əleyhinə çıxış eləyir. Rəsmi bəyanat verir. 30-unda çıxış eləyir. Ona deyir ki, 31-də mən göstəriş verdim ki, sərhəd dağıdılsın. Bəli, bunların göstərişini xalq eşitmədi. Əbülfəz bəy orada maraqlı onun adına bir söz deyir ki, Arif Rəhimzadə deyirdi, bizə dedilər ki, satqınsız, xainsiz. Bəli, artıq xalq cəbhəsinin idarə heyətini xalq satqın və xain kimi tanıyırdı. Onun qərarlarına ehtimad göstərmirdi. Onun qərarlarının əleyhinə olaraq milli azadlıq mübarizəsi aparılıbdı. Bir anlıq məntiqi siz deyin, Afət xanım, əgər Əbülfəz bəy, təkrar milyonların içində təşkilatın adından qərar qəbul edir ki, sərhəddi dağıtmaq olmaz. 30-unda azadlıq meydanında milyonların içində ifadələrin də deyirəm. Özdə nə şəkildə mənəliyimə çıxmasam, mən Etibar bəyə bu günlə ona görə hörmət edirəm ki, Etibar bəy heç vaxtı deməyib ki, orada əleyhinə çıxıbdır. Konkret heç vaxtı deməyibdir ki, mən gizlin ona dəstək verdim, bir mənə əleyhinə, heç vaxtı xalq. Ancaq Əbülfəz bəy ilə Etibar bəy mənim çıxışımdan sonra, mənim çıxışımın mahiyyəti bu olubdur ki, 30-unda azadlıq meydanında kim bura deputat seçilməyə gəlibdi, kim vəzifə üçün gəlib, kim var dövlət üçün gəlibdi, mən onlara sözüm yoxdur. O xalq cəbhəsi, o da onlar. Kim ki, milli azadlıq uğrunda ölüm-dirim savaşına gedibdi. Ölüm savaşı ilə mübarizə. Mənim sözüm onlaradır. O sərhədlər ora demokratik yolla çəkilməyib ki, demokratik yolla sökülə. Sovet imperiyası Azərbaycanı demokratik yolla işğal etməyib ki, biz demokratik yolla Sovet imperiyasından azad olaq. Erməni daşnaqları demokratik yolla Qarabağa soxulmayıbdır ki, biz onları demokratik yolla oradan çıxardaq. Müstəqillik, biz işğal edilmişik. Sovet imperiyası Azərbaycanı iki yerə parçalayıb, Sovet imperiyasının vəzifəsi özünü qoruyub saxlamaqdır, o sərhədləri çəkməkdir, bizim vəzifəmizdə dağıtmaqdır. Kim ölüm savaşına çıxır, mənim ona sözüm. Etibar Məmmədov da biraz da aşırıb çıxdı meydanda, dedi bir lider əgər özü ölümə gedirsə, onun öz üçün, ancaq bir xalqı ölümə çağırsa, onun əzə ölümə layiqdir. Yəni bu şəkildə mənə əleyhimə sərt çıxış elədi ki, sərhədi dağıtmaq olmaz. Əbülfəz bəy mənim çıxışımdan sonra çıxıbdı meydanda, deyibdir ki, bəli, Neymət bizim milli azadlıq hərəkatımızın simboludur, Neymət meydanın qəhrəmanıdır, ancaq Neymətin sözü ilə milləti qırğına aparmaq olmaz axı, Sovet sərhəddinə quş-quşluğundan yaxın gedə bilməz. Bu milləti qırğına aparmaqdır. Siz təsəvvür edin, sərhəd hadisələri uğurla nəticələnəndən sonra isə nə vaxt ki, ləkələmə kampaniyası aparır, haqq çəpəsi, güyax KQB tərəfindən açılıbdır sərhəd, onda deyirlər Neymət Pənahov başdı sərhəddi. Nə zaman ki, bunu çıxardırlar ki, bu möhtəşəm tarix hadisədir, bu qələbədir, bunu güyax Əbülfəz bəyin göstərişi ilə edilib. Bu qədər riyakarlıq olmaz. Xalq cəbhəsidir, o niyə qəbul eləmirəm? Həmin ondan sonra 20 yanvar sərhəd hadisəsində artıq Azərbaycan xalqı elə bir zirviyə yüksəldi ki,
artık Sovet İmperiyası bütün hərb mexanizmasını işe saldı ki, Milli Azadlıq Hərəkatını durdursun. Yeri gelmiş ki, 20 yılın faciəsində sizin de adınız çekilir ki, Nemət Pənahlı insanların qırığına verdi. Qürur duyuram, bütün ömrüm boyu qürur duymuşam və Azərbaycanda Afət xanım 28 il, 30 ilə yaxın həmi 20 yanvar faciəsini qara yanvar kimi, faciə kimi, nə kimi, nə kimi qələmə veriblər. Mən 20 yanvar dəfin günündə demişəm ki, bu Azərbaycan xalqının qələbə bugün imperiyanın dəfin günü, milli şəhidliyimizin doğum günüdür. Ey Azərbaycan xalqı, gözün aydın olsun, qəzan mübarək. Bəli, milli azadlıq, o cümlədən 20 yan var. Məsələn, bunların yeganə, bir anlıq təsəvvür edin, Afət xanım, yeganə 20 yan vara şərik çıxmağa haqları var idi. Da ki, yəni, şərik çıxdılar ki, biz də bu milli azadlıq hərəkatında iştirak eləmişik. Ona görə də 20 yanvar hadisələrində bunlar yaxasını qırağa çəksin deyə Sovet İmperiyasından bütün anti-təbliğatı apardılar ki, bəli, Neymət diyor bunlar gəlib deyiblər ki, dağılın, gedin, gələcəklər, qıracaqlar. Mən də gəlmişəm, demişəm, bunlar satqındır, gözdən sizə silah verəcəm. Yəni, belə bir fakt olmayıb. Bəli, o barikadaların qurulmasını mən təşkil eləmişəm. Azərbaycanda Milli Azadlıq Hərəkatına birmənalı şəkildə mən rəhbərlik eləmişəm və bunun da nəticəsində Sovet İmperiyasında Milli Azadlıq Hərəkatını boğmaq üçün son olaraq girib Azərbaycanı qan içində boğub, bütün SSR-nin anti-təbliğat mexanizması yönəlib mənim əleyhimə, bunlar da həmin qanların üzərində alver edib deputat seçiliblər. Mandat alıblar. Mənim orada haradasa yeganə, tutaq ki, bir dənə şübhəm var idi ki, məsələn, o vaxt Heydər Əliyevdir, 91-ci, 90-cı ildə gəldi, Naxçıvandan deputat seçildi, Nehrəmdən. Mən haradasa fikirləşirdim ki, bu Heydər Əliyev bir dənə, tutaq ki, istisna burada seçilə bilər, hakimiyyətin iradəsindən kənar olur. Yadımıza sarım, Ayaz Mütəlləbim müsahibəsi verdi ki, dedi, mən göstəriş verdim ki, Heydər Əliyev orada deputat seçsinlər. Və yaxud orada tutaq ki, Milli Azadlıq Hərəkatının ən böyük fəal iştirakçısı Ehtibar Məmmədov Levartov var türməsində idi. Seçkilər keçmişdi belə. Rəhim Qaziyev ilə Ehtibar Məmmədovun mandatını Ayaz Mütəlləbov deyir ki, mən 2 ay seyfimdə saxlamışam. Yəni, mən demək istəmirəm, bəli, o dövrdə istər Ehtibar Məmmədov, istər Xəlirza Ulutürk. Məsələn, Ehtibar Məmmədovun bizim nüfuzumuzdan davan-davana gəlirdi. Xəlirza niyə deputat seçilmədi? Mən demirəm ki, Ehtibar Məmmədovu xalq tutaq ki, deputat seçə bilməz. Siz deyirsiniz ki, o zaman da deputatlar sifarişlə seçilir. Bəli, təyinat olubdur, bir mənalı şəkildə. Amma istənilən halda, yəni, Demək bəy, təyin olunmuşsalar da belə, o 43 deputat, fərqi yoxdur, o 43 deputat, onlar o zamanki tarixdə, söhbət 91-ci ildən gedir. Müstəqilliyin bərpasına səs veriblər. Azərbaycanın müstəqil olmasının lehinə səs veriblər. Afət xanım, səs verməsəydilər. Səs verməsəydilər, digər səs verməyənlərin sırasında. Yox, sual verirəm. Çünki onlar... Və o səs verməyənlər də hal-hazırda bir vəzifə başlanırlar. Yaşar Əliyevindən tutmuş digərlərdir. Sizə bir dənə sual verirəm, Afət xanım. Tam səmimi deyək, mən də bir dənə qoy sual. Siz 30 il Azərbaycan müstəqil olub da, 30 ildə Azərbaycan müstəqilliyini qeyd edirik. 30 illik tarix. 30 illik müddətində bir nəfər adamın xalq tərəfindən, hakimiyyətin razılığı olmadan, hakimiyyətin iradəsi olmadan bu parlamentdə təmsil olmağına inanırsınız siz? İnanmıram, xeyr. Özümdə çünki parlament seçkilərinə getdim və bunu şahidim. Mənim radikal mövqeyim nədir? Sadəcə olaraq bugünkü tutaq ki, özünü adam öz mövqeyini satıb, tutaq ki, dünənki mövqeyini dəyişibdir, gedib hakimiyyətlə alver eləyibdir, razılaşıb, manda təyin olunubdur deputat. Ancaq onlar 20 yanvar qanının üstündə alver eləyiblər. Ona görə mən onları bağışlaya bilmərəm. Onun üçün faktınız var mı? Bəli, 20 yanvar. Deyirəm də, ondan əvvəl danışılıb, meydanda milyonların yanında mitik keçib. Bunlar mərkəzi, məhz sual verirəm. Bunlar milli azadlıq mübarizəsi aparırdısa. Biz tuturmuş, tutaq ki, mən getdim, mənə allatdılar, bizdən çıxartdılar, getdim İranda, edam altında yatdım. Ehtibar Məmmədov getdi Moskvada, tutaq ki, bu hadisələri mətbuat konferansı keçirində Xalq Cəbhəsi burada onun əleyhinə bəyanət verdi ki, Ehtibar Məmmədov bizi təmsil eləmir, Xalq Cəbhəsinin idarə heyətinin üzvü ola. Və Ehtibara oradan arxadan bıçaqladılar. Və 20 yanvardan sonra da sizə sual verirəm, Afət xanım. Xalq Cəbhəsi bəyanat verir, rəsmi. Deyir, Azərbaycan Komünist Partiyası, Azərbaycan Xalq Cəbhəsi, Azərbaycan ziyalıları birləşib. Sizə sual verirəm, kimə qarşı birləşmişdilər? Bu Komünist Partiyası bu cinayəti törədəndir da. Bu Komünist Partiyası Moskvanın burada yerli nökəridir. Sovet İmperiyasının burada təmsilçisi Azərbaycanı qan içində boğublar. Bunlar kimə qarşı birləşmişdi? Ondan sonra bunlar Ayaz Mütəllibovun rəhbərliyi ilə komünist ləğv olandan sonra prezident seçilməsinə dabro verdilər, razılaşdılar, Ayazın analverə girdilər. Yəni, dediyim odur ki,
o milyonların o müstəqillik aktı qəbul edin, milyonların apardığı mübarizənin nəticəsi artıq SSRİ özünü buraxıb. SSRİ dağılıb. SSRİ özünü dağıldığı halda bunlar yığılıb desəydilər ki, elə onun da deyirəm də cəmi bir ay qabaq həmin komanda referendum keçirib SSRİ-nin tərkibində Azərbaycanı saxlamağa cəhd eləyiblər.